bu gecə yenidən Rusiyanın Belqorod vilayətində partlayış səsləri eşidilib. Məlumatı vilayət qubernatoru Vyacheslav Gladkov açıqlayıb. Qubernator gecə iki partlayış eşidildiyini, səmada alovun göründüyünü deyib. Lakin sosial şəbəkələrdə səhərə yaxın daha bir partlayışın olduğu, həmçinin hava hücumundan müdafiə sisteminin işə düşdüyü qeyd olunub. Qeyd edək ki, Belqorod vilayəti Ukrayna ilə sərhəddə yerləşir.